Ləziz səyahət verilişini Uluxanlı Tikiş Evi İsmayıllı rayonunda yerləşən sandal ayaqqabı müəssisəsi təqdim edir. Çərşənbə günü yetişdi, saatlar 22:00 göstərdi. Deməli, ləziz səyahət efirdədir. Limonu və ətirli çayı ilə məşhur olan Lənkərandan sizi salamlayırıq. Hazırda Lənkəran şəhərinin Saparadi kəndindəyəm və hara gedirəm? Təbii ki, nənələr qrupunun yanına. Lənkəranda olasan, nənələr qrupunun yanında olmayasan, mən indi şəxsən nənələrimizin yanındayam və onların gözəl nəğmələrini, onların dilindən Lənkərana aid olan el adət-ənənələrini sizə çatdırmaq istəyirəm. Xoş gördük hamınızı. Nənələr qrupu məşhur qrupdur. Vallah, məndən çox tanıyırlar nənələr qrupunu. Nənə, adınız nədir? Xanım bacı. Xanım bacı. Nənəm, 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 mənim xanım bacı nənəm. Ay, nənəm, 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 mənim xanım bacı nənəm. Neçə yaşınız var, xanım nənə? 36-cı təvəllüdəm. 36-cı təvəllüdəm. Deməli, 83 yaşınız var. 83. Allah ömür versin. Mənə istəyirəm ki, bir adət-ənənələrdən danışasınız və o sizin aylolu, ay haxışda, olarsız da ki, bilirsiniz də, yəni olmaz. Onları da mütləq oxuyuruq. Mən də bir bənd oxuyacağam sizinlə inşallah. Yaxşı mı? Kimdən başlayaq? Adət-ənənələrimizdən. Ona. Hə, gedək. Nənələrimizin yanına. Bizim adət-ənənələrimizdən bir danışın görək. Bizim cavanlarımıza məsləhət nə görürsüz? Bizim cavanlara məsləhətim budur ki, əvvəllər nənələr necə ki böyüklərə hörmət saxlayırdı, öz yerlərini bilirdi, danışığını bilirdi, böyük gələndə onlara hörmət edirdi. İstəyirəm ki, indiki cavanlar da öz belə nənələrə hörmət eləsinlər, böyüklərə hörmət eləsinlər, öz yerini bilsinlər. Biz istəyirik ki, indiki cavanlar, necə indi bu nənələr necə gedirlər, indiki cavanlar bu nənələrdən tərbiyə götürüb, ibrət götürüb, elə bu sənəti davam eləsinlər. Amin inşallah, ay Allah, amin. Başlayaq mı? Ay Loludan başlayaq, Haxışdadan başlayaq, yoxsa başqa bir mahnıdan? Nədən başlayaq? Ay Loludan. Ay Loludan başlayırıq. Gözünüz və qulağınız yalnız bizdə olsun, çünki biz Lənkərandayıq, nənələr qrupu ilə bir yerdəyik. Salam verdim babasına.
şilakladı. Ay lulu verdi manam sakladı. Ay lulu verdi manam sakladı. Ay lulu anama kurban olum. Ay lulu beni aziz sakladı. Ya döymeleri mercan. Hez alırım, hez alırım. Döymeleri mercan. Ay lulu ya döymeleri mercan. Koşuldu kaçtı neneli, koşuldu kaçtı neneli. Alça gül açtı neneme, dilim dolaştı neneme. Ay bu evin küçük kızı, koşuldu kaçtı neneli, koşuldu kaçtı neneli. Alça gül açtı neneme, dilim dolaştı neneme. Ay bu evin küçük kızı, koşuldu kaçtı neneme, koşuldu kaçtı neneme, koşuldu kaçtı neneme. Koşuldu kaçtı nənəmi. Eşq olsun sizə. Həmişə canınız sağlam olsun. Həmişə sizin səsiniz bax elə bizim Bakı şəhərində gəlsin. Bax belə bizim Azərbaycanımızın bölgələrindən gəlsin inşallah. Hər yerdə toy olsun, şadlıq olsun, mehribançılıq olsun. Allah sizi bizim üstümüzdən əskik etməsin. Amin inşallah. Amin. Bax belə əziz tamaşaçılar, nənələrin yanındasınızsa siz heç vaxt qocalmazsınız. Siz verilişimizə baxın, mən də burada əylənməyimdə olum. Verilişimizin digər baş sponsoru isə İsmayıl rayonunda yerləşən Sandal Ayaqqabı müəssisəsidir. Burada həm bəylər üçün, həm xanımlar üçün, həm də uşaqlar üçün gözəl, keyfiyyətli, yaraşıqlı ayaqqabılar əldə edə bilərsiniz. Topdan satış sifarişləri də edə bilərsiniz və ən keyfiyyətli ayaqqabılar hardadır? Bizim İsmayıl rayonunda yerləşən Sandal Ayaqqabı müəssisəsində. Zaman yetişdi ləziz səyahət verilişinin baş sponsorları haqqında sizə məlumat verməyə. Verilişimizin baş sponsoru olan Uluxanlı Məktəb Geyimləri. Əziz valideynlər, tədris ilinin başlanmasına çox saylı az vaxtlar qalıb. Odur ki, siz Uluxanlı tikiş evinə məxsus olan məktəb formalarını öz evladlarınız üçün sifariş etmək üçün aşağıdakı nömrələrə zəng edirsiniz. Məhz Uluxanlı tikiş evinin nümayəndələri həmin geyimləri sizin ünvanınıza çatdırır. Hətta əgər siz məhz Uluxanlı tikiş evinə məxsus olan formaları evladlarınız üçün alacaqsınızsa, yəni 3 forma alacaqsınızsa, bir forma sizə hədiyyə olacaq. İsmayıllı rayonunda yerləşən Sandal Ayaqqabı müəssisəsi yüksək keyfiyyətli kişi, qadın və uşaq ayaqqabılarını təqdim edir. Bir-birindən rəngarəng, bol çeşidi ilə bazarlarda yer alan sandal ayaqqabılarının atlıqları Türkiyə, İran və yerli məhsullardan hazırlanır. Yalnız bizdə istehsal olunan məhsulların keyfiyyətinə zəmanət verilir. Sandal Ayaqqabı müəssisəsi topdan və pərakəndə satış ilə yanaşı sifarişlər də qəbul edir. Xatırladaq ki, bu məhsullara hazırda ölkənin əksər şəhər və rayonlarındakı satış mərkəzlərindən əldə edə bilərsiniz.
seçimimizi sandaldan etdik. Uluxanlı tikiş evinə məxsus vahid məktəbli geyimləri artıq bazarlarda, ticarət mərkəzlərində satışdadır. Keyfiyyətinə zəmanət veririk. Hörmətli valideynlər, hər yaşa uyğun geyimlərimiz var. Adicə parçaya əl vurduqda onun necə keyfiyyətə malik olduğunu görmək olar. Hətta geyimlərin düymələrinin üzərində olan azı markası xüsusilə fərqlənir. İstənilən valideyn bazarlarda, ticarət mərkəzlərində bu formanı əldə edə bilər. Bir məqamda xüsusilə qeyd edim ki, forma seçiminə gəldikdə bu azaddır, könüllüdür. Çünki dövlətimiz azad sahibkarlığa təminat verir. Xatırladım ki, bu geyimlərin satışı ilə məşğul olmaq istəyən insanlara da toptan satış sərfəli qiymətlər təklif olunur. Bunun üçün bizə müraciət edə bilərlər. Onu da qeyd edim ki, tamaşaçılar Uluxanlı məktəbli geyimlərini onlara yaxın bazarlarda, ticarət mərkəzlərinə yaxınlaşaraq çox sərfəli qiymətə əldə edə bilərlər. Əlaqə nömrəmiz 050 220 50 68. Facebook ünvanımız Uluxanlı məktəbli geyimləri. Ay nənə, qrupunuz nə vaxt yaranıb? Qrupumuz çoxdandır yaranıb. Demək, bir neçə il olar? 82-ci ildə artıq hər kəs, hər yana bu yayılıb ki, 82-ci ildən. Həmişə beləncinə belə 5 nəfər olursunuz, yoxsa çox da ola bilər? Çox da ola bilər. Bunlar əsasən 4 nəfərdən ibarət idi, sivdədən. Anam idi, qaynanam idi, bir də ki, 2 dənə xalam. Elə onlar da 4 dənə bacı, əsasən bu 4 bacıdan ibarət olub. Sonradan 2 nəfər elə öz qohumları idi, bunlara qoşuldu. Daha da bizdə ağ birçəklər var idi, amma toylarda dəstə ilə 2 dəstə yığışardılar. Səhərə kimi mahnı oxuyardılar. O vaxtı çalğı olmayıb. Onlar öz toylarını oxumaqla başa vurublar. Bəli. Ən qocaman qrupda, deyəsən, xanım nənədir. Bəli, indi ən qocaman nənə xanım nənədir. Şirin nənə, şirin nənə, şirin nənə, şirin nənə. Xanım nənə yox, şirin nənə, cici nənə, cici. Mən harada şirin nənə görürəm, şirin uşaq görürəm, onlara cici deyirəm. Bəs ən cavanımızın neçə yaşı var qrupda? Ən cavanımız 50, o bacımdır, ən cavanı bacımdır. Allah ömür versin. Çox sağ olun, Allah ömür versin. Nəvələri görürəm burada. Oyun olsun, Allah sizə o qədər can sağlığı versin ki, o nəvələrin toyunu görəsiz, o nəvələrin sevincli addımını görəsiz və mənim üçün bir dənə də bir başqa mahnı oxuyun, mən də oynayım. Ya Allah! Yerişinəm bəli dur gülüm ayna nana nana başında taciləri gülüm ayna nana taciləri gülüm ayna nana taş toyunda nana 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 oynasın taciləri gülüm ayna nana Aşala yox, şarım var, gülüm ayna, nana. Aşala yox, şarım var, gülüm ayna, nana. Koca yolduz əllidir, nana, nana, nana. Kim balamın yaşıdır, gülüm ayna, nana. Balama söz demiyor, nana nay nay nay, balam yürək başıdır gülüm ay nana. Verilişimiz davam edir və bizim mətbəx bölməmiz var. Lənkəranın ləziz yeməklərini mən sizə təqdim edəcəm birazdan. Amma indi isə mən hələ nənələrlə biraz istirahat edim. Bizimlə qalın.
Marketin adı əsasən Etiçərəzdir. Etiçərəz. Yəni bazarda yerləşir. Bunlar hamısı naxışlardır. Yəni qəliblərdir daha doğrusu naxışdır. Yəni marçiban deyilən bir şey var. Yəni, tüklər ona şəkər hamur edir. Yəni biz ondan istifadə edirik. Ondan bu qəliblər çıxır. Tortun üstünə fiqur vermək üçün ya nə içindirsə. Yəni, hamısı onlardan aid. Bu tortu sizin keks qabıdır. Bunlar da hamısı keks qablarıdır. Bunlar fiqurlardır. Və gördüyünüz kimi. Bu tort böləndir. Sadə bir şeydir, baxanda sadə bir şeydir. Bir tərəfi 10 yerə bölür, bir tərəfi 12 yerə bölür. Sonra bunlar tort naxışlarıdır hamısı. Sadə bir şeydir gördüyünüz ikisi də. Ancaq ki, bu ikisindən tortun üstündə başlayır fiqur verməyə. Sırf torta aid nə istəsiz, yəni burada var. Onlar şəkər hamurlardır. Əsasən, yəni ki, o bişməyən bir şey, bişirilib hazır olan bir şeylərdir onlar. Yəni hazır vəziyyətdədir. Prosto onları qəlibdən çıxardıb tortun üstünə qoyulur. Yəni onun üçün əziyyət çəkməyə dəyməz ki, bişirək, belə bir şey yoxdur, hazır bir şeydir. Sonra orada yuxarıda jelələrimiz var. Yəni üstünə şokolad jelə var, ağ jeləsi var. Sonra cürbəcür nə istəyirsiniz var. Burada qablar var, torta aiddir. Hazırda cənub bölgəmiz olan Lənkəranda Offsite mağazalar şəbəkəsinin qarşısındayıq və burada çox böyük bir izdiham var. Mən içəri daxil olmaq istəyirəm. Görüm orada nə baş verir. Ay, çox sağ olun. Dayan, görüm sən nə alırsan? Mən ruçka, qələm, Offsite çox sağ olsunlar ki, belə gözəl bir yer açıblar. Oyala təşəkkür edirəm ki, belə qələm, məktəb ləvazimatları. Hamına məsləhət görürəm ki, Offsite-a gəlsinlər. Maşallah, çeşidlər çoxdur. Mən burada kimi görürəm? Elnur gəl, bizim həmkarımız, doğma insanımız, aparıcımız Mikail. Necəsə? Əziz insanımız Mikail, necəsə? Hər şey gözəl, yaxşı, mən necə olmalıyam? Sən hara, bura hara? Deyim mi, yoxsa deməyim mi? Əslində, mən elə burada olmalıyam, çünki mən bu, belə deyək də, həm Oyalın, həm Quix-in, ümumi İnci Holding-in ən yaxın dostlarından biriyəm, doğma insanlarından biriyəm və mənim üçün də çox gözəldir ki, Cənub birinci mənim ana diyarımdır, ana torpağımdır və çox sevinirəm ki, məhz Offsite ilk olaraq, yəni bölgələrdə ilk olaraq Lənkəranda, Cənubun, belə deyək də, tacı olan Xan Lənkəranda açıldı. Çox şadam və sözsüz ki, bilirəm ki, indən belə, necə ki Bakıda, necə ki digər bölgələrdə olduğu kimi, Lənkəranda da həm tələbələr, həm şagirdlər cani dildə, necə ki öz verişimdə deyirəm, məsələ, onlar da istifadə edəcəklər. Evlatların üçün necə? Fikirləşirsən, nəsə götürür? Mən ki, evlatlarım üçün düşünmüşəm, bu il ilk olaraq birinci evladım orta məktəbə gedəcək. Artıq o yaldan hər bir məktəb ləvazimatı hazırdır.
təbrik eləyirik. Ürəkdən təbrik eləyirik. Birinci sinifə gedir və uğurlar arzulayırıq sənə də, özümüzə də, ofisial mağaza şəbəkələrinə də. Eşq olsun. Sağ olun. Xoş gördük ay nənə. Sağ ol başım. Özünüzü təqdim eləyin. Mən adım Aslıdır, Girdəndən gəlmişəm. Allah xeyir versin, düşərli olsun inşallah. Nəvələrinizə nəsə almağa gəlmisiniz yoxsa necə? Nəvələrimə almaya gəlmişəm. Uşaqlar oyal paltarını yeyiblər. Ona havas gördülər, deyirlər biz oyalı çox sevirik. Babşı onlar həmişə oyalın daftarlarının rüzgəsi istifadə edirlər. İndi o açılış olub, ürəkləri gedir də. Deməli, Lənkəranda açıldığına görə oyal sizə daha da uyğundur, daha da sərfəlidir ki, yaxın-yaxın gəlib alasınız. Uğurlar arzu edirik sizə. Təşəkkür edirik. Offsite məktəbli ləvazimatları mağaza şəbəkəsində bayaqdan gəzirəm. Xoş gördük sizi. Xoş gəlmişsiniz biz Lənkəranımıza. Sağ ol. Deyəsən nəvələr üçün nəsə axtar. Bir nəvəm var, görə bütün malları. Valla sözün əsl mənasını deyəcəm, belə əslin deyəcəm. Biz dünyanın çox yerlərinə gedirik. Lənkəran kimi yerdə belə bir gözəl, yəni offsite, belə oyal pilustan burada malları görürəm. Çox belə heyrətə gəlmişəm. Day başqa şəhərlərə, Bakıya, mərkəzə, xaricə qaçmaq lazım deyil. Maşallah, nə gözəl bunu təşkil edirlər. Halal olsun bunu təşkil edən qardaşlarımıza ki, belə bir mağazanı, belə bir şəraiti bizim Lənkəranımızda bizə bəxş elədilər. Çox sevinirik. Gözəllik salonu. Görüm qiymətlər necədir içərdə. Ola bilsin sabahlar. Saçımı düzləşdirdim. Salam qızlar. Həmişə gözəllikdə. Necəsiz? Ləziz səyahət verilişindən gəlmişik. Xoş gününüzə gələk. Biz bu günləri qalacaq Lənkəranda və istəyirəm mən sabahlar saçımı düzləşdirim. Sadəcə içəri daxil oldum ki, sizin salonda qiymətlər barəsində. Yəni qiymətlər necədir sizdə? Bizdə müştərilərin istəyi ilə müştəriləri yola salırıq. Hər cür xidmətləriniz var. Hər cür xidmət. Çox gözəl. Mən burada gəlinimizi görürəm, gəlinimizi görürəm. Allah xoşbəxt eləsin sizi. Nə gözəl gəlindir. Elmur, çək bu gözəl gəlinimizi. Ağab, bax, sanki bir quba almasıdır. Gəlib düşüb Lənkərana. Necəsiz? Yaxşı. Bu gündə toyvur? Bəli, bu gündür. Aha, Lənkəranlısınız? Yox, xeyr, Masallı. Hə, Masallıdan da Lənkərana yəni ki, gəlin köçürsüz inşallah. Bu oğlan toydur, qız toydur. Oğlan toydur. Həmişə bu salona gəlirsiniz, yoxsa necə? Bəli, həm. Yəni siz Nigar gözəllik salonunun xidmətlərindən razısınızmı? Bəli, razıyam. Bunun bir makyajını çək Elnur, bir baxaq görək. Necə razıdır? Saçı hələ hazır deyil, hə? Hə, saçı hazırlanacaq. Xoşbəxt ol canım, sağ əlin bütün subayların başına, mənim başıma. Amin.
aleykum salam. Bugün Lənkərandayıq və mən Salam aleykum marketinə istəyirəm daxil olun və görüm orada nələr var. Salam aleykum, aleykum salam. Assalamu aleykum. Wa aleykum salam. Assalamu aleykum. Wa aleykum salam. Mari kita ucapkan setiap bertemu teman bukti muslim sejati yang berdiri. Kofe, kofe, kofe. Assalamu aleykum. Kofesiz bir günüm olmasın, bircə günüm. Assalamu aleykum. Salam aleykum. Marketin adı da mən o cür müraciət edirəm. Mənə qəşəng bir dənə peynir. Dadlı olsun, yağı az olsun, duzu da orta olsun. Assalamu aleykum. Bu Elnurun. Bu Akşinin. Bu Şafiqin. Bu da Sevincin. Assalamu aleykum ve aleykum salam. Elnur, son arzını söyle. Bış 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 bış. Öl ben, niye ölmedin? Hemen vur beni ölüm. Setiap bertemu teman bukti muslim sejati yang beriman. Assalamualaikum. Waalaikumsalam. Mənə maraqlıdır buradakı müştərilər razıdırlarmı? Salam aleykumun. Salam aleykum. Salam aleykum. Razısız mı salam aleykumun? Yəni ki mallarından, çeşidlərindən, qiymətlərindən bir müştəri kimi. Çox sağ olun. Söz verdiyinizə görə də. Buranın təşkilatına, belə bir bizim cənub bölgəsində belə bir gözəl bir yer açdırmaqlarına biz çox şadıq. Razısınız da yəni? Çox, çox, həddindən artıq çox razıyıq. Şükür Allah, maşallah, işçiləri ümumiyyətlə bazarda olmadığı bir şeylər, o, bəli, Salam Elik marketində var. Hamısı da maşallah endirimlə, qiymətləri çox ucuz, ondan da əlavə, hədiyələri də hələ üstündə olur. İndi mən qiymətlərlə bağlı görəcəm ki, görüm, salam aleykum da qiymətlər mənim bax bu qədər aldığım məhsula nə qədər qiymət veriləcək. Salam aleykum. Aleykum salam. Mari kita ucapkan setiap bertemu teman bukti muslim sejati yang beriman. Assalamualaikum. Waalaikum. Bu qədər çeşid salam aleykum da Cənub bölgəsində, Lənkəranda 26 manat 60 qəpik. Çox super, təşəkkür edirəm. Assalamu aleykum. Wa aleykum salam. Assalamu aleykum. Wa aleykum salam. Şirin qızlar həmişə şirin konfetlərin yanında olur. Salam aleykum. Salam aleykum. Həftənin 7 günü 24 saat müştərilərin xidmətində olan Salam Aleykum marketi məhsulların halallığına, keyfiyyətinə tam təminat verir və Salam Aleykum marketinin əsas prinsiplərindən biri müştəri sağlamlığının təminatıdır və bu səbəbdən də məhsullarımız xüsusi qaydada seçilərək müştərilərə verilir. Eyni zamanda Salam Aleykum marketi olaraq məhsullarımızı ən sərfəri qiymətlərlə müştərilərimizə təqdim edirik. Salam Aleykum marketi endirimli və hədiyəli malların ən bol olduğu məkandır. Və qarşıda gələn Qurban Bayramı ilə əlaqədar olaraq marketimizdə xüsusi endirimlər olacaq. Müştərilərimizi bu endirimlərdən yararlanmağa dəvət edirik. Salam aleykum. Marketinə xoş gəlirsiniz. Güzel.
Əziz tamaşaçılar, bizim mətbəx bölməmizin artıq məqamı gəlib yetişdi və biz Lənkəran rayonunun Lüvəsər kəndinə gəlmişik və mətbəx bölməmizi məhz bu kənddə gözəl bir ailə ilə bir yerdə keçirəcəyik. Görək bizə nə bişirəcəklər az sonra. Hər vaxtınız xeyir olsun. Necəsiz? Özünüzü təqdim edin, zəhmət olun. Cabir. Cabir dayı. Cabir dayı, mən içəri daxil olanda çox gözəl bir ağac gördüm orada, çox möhtəşəm bir ağac gördüm. Ağacın adı nədir? Mil ağacıdır. Zəhmət olmasa bir dənə gedəyin. Əziz tamaşaçılar, mətbəx bölməmizdə başa düşürəm, amma o ağac o qədər diqqətimi çəkdi. Neçə əsr onun yaşı olar? Yaşı heç olmasa 1000 ilə yaxındır, bəlkə də çox olar. 1000 ilə yaxın olan nil ağacını biz məhz ləziz səyahətdə siz tamaşaçılara Lənkəran rayonunda Lüvəsər kəndində sizə göstəririk. Çünki babam deyib ki, babamın babası deyib ki, bu ağacı elə belə görmüşəm. Aha, gəlin ağacın yanında bir dənə danışaq. Bu ağacın bu hissəsi boş idi, kürümüşdü, boş idi içərisi, mağara kimi. Bunu təzədən görsünüz, bu təzədən birləşib. Elə bir təzədən bu cavanlaşır. Deməli, ağacın adı oldu Nil ağacı və neçə əsr yaşı var? Hadəsən 1000 ilə yaxın belə, 1000 ilə yuxarı olar, aşağı olmaz. Bax, bu da bizim ləziz səyahətin eksklüziv bir xəbəri oldu sizin üçün. Lüvəsər kəndində Nil ağacı və 1000 yaşlı ağacımız. Maşallah, Cabir dayı nəvələrdir, hə? Ay maşallah. Çocuklar necəsiz? Yaxşıyam. Mənə bir şeirdən, mahnıdan, tapmacadan. Ha, deyə bilərəm. Ha, deyə. O gözəl xanımdır, o mənim canımdır. Bayanın xəstəsi, o da dərmanımdır. Ay, nə gözəl xanımdır. Oy, oy. O mənim canımdır. Bayanın xəstəsi, o da mənim canımdır. Sonra kim nə bilir? Sən? Mən. Oh, küsmüsən sən, kimdən küsmüşsən? Tapmaca bilirəm. Deyə, tapmaca. Qranatdan su gəlir, ondan sonra nə gəlir? Qranatdan su gəlir, ondan sonra nə gəlir? Dayan. 11. Dayanım, mən tapım da, 11. Mən bilirdim olsun onun cavabını. Sonram, sənin adın nədir? Səməd. Səməd, sən nə deyirsən bizə? Tapmaca deyəm. Maşallah, Cabir dayı, bu qədər pozitiv nəvələr öpürəm. Məni orada qarşılayan var, dayanın. Xoş gördük, gözəl anam. Xoş gəlmişsin. Təşəkkür edirəm. Ananın adı nədir? Nazilə müəllimə. Hə, Nazilə müəllimə. Lüvəsər kəndində Nazilə müəllimginin evindəyik. Soyadınız necə gedir? Nazilə Nəhmətova. Deməli, biz Nəhmətovlar ailəsindəyik. Biz ləziz səyahətin mətbəx bölməsini məhz Lüvəsər kəndində Nəhmətovlar ailəsində çəkəcəyik. Bizdən ayrılmayın. Az sonra sizinləyik. Bu günləri məhz sizin evinizdə çəkiliş eləməyimə görə mənə çox, bizim komandamıza çox yəni ki, kömək elədiniz, əziyyətimizi çəkdiniz. Bunu halal eləyin, zəhmət olmasa, inşallah. Necəsiz? Sağ olun, yaxşıyam. Təşəkkür edirəm. Çox sağ olun. Axsaqqalımızı görürəm burada. Axsaqqal, necəsiz? Babam, gəlin sizinlə bir görüşüm. Adınız nədir, baba? Mənim adım Rəhmandır. Hacı Rəhman. Hacı Rəhman. Necə yaşınız var? Bir hesabdan 88 bu yıl tamam olur. İnşallah. Pasportda yazılana qədər 87-dəyim. İnşallah. Ay Rəhmən baba, indi bizim xanımlarımız gəncə bizə qəşəng süfrə açıblar bu ailə. Təşəkkür edirəm. Mən sizdən 1-2 dənə nəsə Lənkəran haqqında söhbət istəyirəm eləyim. Lənkəran sözünün ümumiyyətlə mənası nədir? Lənkəran sözünün mənası vəxtikən İran tərəfindən gəlib əsasən bir gəmi gəlib, paraxod gəlib, köhnə paraxod, babaq paraxod deyərdilər, gəmi gəlib, bizim bu Lənkəranın bərabərində, Lənkəran sahasında ləngər vurub o, dayanıb, burada liman əmələ gəlib, o Lənkəran sözü də o sözdən götürülüb. Ay maşallah. Leynəkon da deyirlər. Hə, deməli, talış dilində Lənkəran sözünə? Hə, leynəkon, yəni gəmiş. Gəmiş olan yerdir bura. Gəmiş olub. Leynəkon, yəni gəmişdən evlər düzətmək, evlər tikmək gəmişdən. Belə də deyirlər. Lap yaxşı. Bəs sizin kəndinizin adı niyə Lüvəsərdir? Lüvəsər də bu hündür yerdədir. Bizim kənd
Deməli bizim kəndin yuxarısından ta dənizə qədər, Xəzər dənizinə qədər aradır, açıqlıqdır. Adam belə çox səyahətli bir yerdir bizim kənd. Deməli kəndin ortası, kəndin qabağında həmin o çahada, ortada çay gedir, Lənkəran çayı gedir. Bizim kənd də o çaydan yuxarı, təxminən 3-4 metrə, bəlkə 5 metrə hündürlükdə bu lüvəsəl, yəni bir qabığın üstündədir. Qabığın üstündə, lüvəsər qabığın üstündə deməkdir. Qabığın üstündədir. Lüyəni qabıq deməkdir. Qabığın üstündə kənd yaranıb, ta Lənkəran Xəzər dənizinə qədər. O söz, həmin lüvəsər sözü ondan götürülür. İnanın, mən çox məlumatlandım. Bildim ki, bilirəm ki, tamaşaçılarımız da məhz Lənkəran sözünün mənası, məhz Lənkəran rayonunda yerləşən Lüvəsər kəndinin sözünün mənasını da yəni bildilər. Bilənlər bilirdi təbii ki. Yəni, mən Bakıda olduğum üçün mənə çox maraqlıdır və hər bölgəyə gedəndə onu soruşuram. Amma indi bizim mətbəx bölməmizi gözləyən xanımlarımız var, bilirəm. Çünki bizim hədiyəmiz var, orada rəqabət var. Ona görə də bizdən ayrılmayın. Biz bir gözəl çay süfrəsinin ətrafında, masası ətrafında əyləşəcəyik, çayımızı içəcəyik və keçəcəyik yemək pişirməyə. Görək bizim üçün nə pişirəcəklər. Tədris ilinin başlanmasına çox az vaxt qalıb. Mən qardaşım oğlu üçün məktəbli geyimini Uluxanlı tikiş evindən, ayaqqabını isə İsmaili rayonunda yerləşən sandal ayaqqabı müəssisəsindən sifariş etdik. Əgər siz də keyfiyyət axtarırsınızsa, Uluxanlı tikiş evi və sandal ayaqqabı müəssisəsinə müraciət edə bilərsiniz. Artıq mətbəx bölməsində start veririk. Mənim sağımda Nazilə müəllimə dayanıb, solumda isə Pərvanə xanım. Pərvanə xanım, siz necəsiniz? Yaxşı, çox sağ olun, xoş gəlmişsiniz. Çox sağ olun. Deməli, siz bugün bizim üçün nə pişirəcəksiniz? Biz bu günləri Lənkəranın ən ləziz xörəklərindən biri olan, yəni Lənkəranı hər yerdə özü ilə tanıtdıran ləvəngi toyuq pişirəcəyik. Deməli, menyumuz da buradadır, Pərvanə xanım. Biz menyunu da siz deyin, artıq operatorumuz çəkir. Deməli, burada qoz var, əziz tamaşaçılar. Turşudur. Turşu. Darçındır, istiyotdur. Duzdur. Duzdur. Soğan. Soğandır. Bu ləvəngin, bacımcandır. Bizim biz keçmişin adət ananası, qonaqpərvəriyi tanınan, Lənkəranı tanınan ləvəngin bacımcan. Biz başlayaqın Nazilə müəllimə və Pərvanə xanım. Biz başlayaraq və mən siz iş prosesi gedincə mən sizdən müəyyən mətbəx haqqında, yəni Lənkəran mətbəxi haqqında məlumatlar alacağam. Biz artıq başladıq. Bu çolpağı kəsini əvvəlcə duz səpirik, duzluyuruq. Yəni, yaxşı-yaxşıca bunu qışların arasına, içərisinə, qarnına. Yəni ki, bunu yaxşıca çox da duz olanda şor olar. Ona görə ki, biz bunu bilməliyik ki, bu turşuda da duz var axı. Təxmini bilir. Təxmini, bəli, onu belə etməliyik. Sonra elə bil ki, darçınla onun içərisinə səpib, yanlarına səpmək, üstünə səpmək. Sonra istiyotdan bunun içərisinə, bax beləcə. İstiyotunu bol eləyin, mən istiyotu sevirəm. İstiyotunu elə bil ki, bax belə səpirik. Səpəndən sonra bunu nə üçün qabaqçıdan elədi? Ona görə ki, turşu vuranda bunu turşu ilə o qədər eləyəcək ki, bu hamısı yayılsın ona. Demək olur ki, bizim cənub zonamız, əsasən bu talış zonasında daha çox adət ənənələr var. Toy mərasimləri, xana yaxdı, ondan nişama aparmaq, nə bilim, xonça aparmaq. Yəni, bu adətlər çoxdur. Bax, mənim hazır
toyuğum hazırdır. Turşusu, istiyotu, darçını, duzu. Hazır vəziyyətdədir. Bir də mən Pərvanə xanımdan soruşmaq istəyirəm ki, bunu bildik, ləvəngisi ilə tanınır Lənkəran, badımcan ləvəngisi ilə. Digər yeməklərin də adını çəkin, hansı ki, ola bilərmi Lənkəranın yəni, tarixində qalıb o yeməklərin bəli, adı? Bəli, dolma var. Dolma? Bəli, yarpaq dolması, kəram dolması pişirilir Lənkəranda. Bəs şirniyyatlarından. Mənə öz deyim, yəni Lənkəranın elə ləzzət xörəkləri var ki, bizim Azərbaycanın başqa rayonlarında onu pişirmirlər. Yəni o, məsələn, türşü kebab. Türşü kebab deyəndə rayonun heç, bu Azərbaycan heç bir yerində bu yoxdur. Ancaq Lənkəran rayonunda var. Lənkəranın adla tanınan şirniyyatları hansılardır? Lənkəranın adla tanınan şirniyyatı, demək olar ki, qəndli külçə deyirlər buna. Qəndli külçə? Qəndli külçə, yəni elə bir ki, şirniyyatı onu başqa rayonlarda bəlkə də başqa adla deyirlər. Aha, amma Lənkəran özün, sırf özünün olduğuna görə ona qəndli külçə deyirlər. Aha. Külçə sözü Lənkərandan alınır. Ləvəngi sözü də talış sözündən əmələ gəlib. Aha. Yəni, ləvən talışda qarın deməkdir. Qarın doldurma, belə çıxır. Yox, gündə qarında itirmək. Qarında itirmək. Bəli, qarında itirmək. Yəni, ləvəngi sözünün mənası. Aha, bax, yəni bu oldu. Onu götürürsən, yəni, qarında itirirsən. Bəli, ləvəngini qoyursan, toyuğun qarında itirirsən onu. İtirdim, bu oldu ləvəngi, əsas, əsim talış sözü. Sizə təşəkkürümü bildirəm, bu cür gözəldir, belə dərin yəni, məlumatlandırdınız bizi. 15 dəqiqədən sonra biz artıq süfrə başındayıq, masa başındayıq. Heç yerə ayrılmayın. Xanımlarımız mətbəxtdə ləvəngiləri bişirir. Mən isə burada 3 dənə cici var. Onlarla istəyirəm biraz söhbət edim. Adın nədir? Ayşə. Məşəyin adın nədir? Gülşən. Ayşə ilə Gülşən. Bəs sənin adın nədir? Səməd. Səməd. Bizə bu günləri şeir deyəcəksizmi? Hə, de görüm. Bəli. Hə, de, de. Sən duruncə, əlimdə fırça. Sildim dişimi, inəmirsən bax, üstüm tərtəmiz, bax. Bilək biz. Ağa, bax, üstüm tərtəmiz, bax, bilək biz. Ay, cam, atəliyim, baxım, görüm, necədir bunlar, baxım. Ay, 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 nə qədər, Gülşən, sən nə bilirsən, de görüm. Aziz anaya, aziz anan, can ana. Sürat ana. Ana nə idi? Ay, Allah, hə. Mən ana, bildirəm, sən bizirsən, dən düşək saçdan ana. Qəhrəman anası, sirinci əziz qadın, bizim anan vətənimizdə qışa sevgil adın. Dur, gəl mənim yanıma görüm, dur. Ay, can. Səməd, gəl yaxın. Sən bizə nə şiir deyəcəksən? Apisinka, apisinka, paçamı tırjaldı stela, patamış da, yaşanışkı lejalı. Ay, yaşanışkı lejalı. Ay, ya Allah, sənə də murçeliyim bir dənə də. Ton yanaqlarından. Ay, uşaqların yanında çox gözəl auram var və artıq mən də gedəcəm görüm mətbəximizdə nə baş verir. Gəldi bizim ləvəngilərimiz. Demək ki, əziz qonaqlarımız, ev sahiblərimiz, mən artıq bilirəm burada hansı, məsəl üçün də, hansı ləvəngimiz Pərvanə xanımındır, hansı ləvəngimiz Nazilə müəllimindir. Deməli, mən birinci bibiyə söz vermişdim ki, debüstatorluğu artıq birinci bibi eləyəcək, sonra isə ağzının dadını bilən qonaqlar, yəni ki, dada bilərlər. Ay, sağ ol, sən. Həqiqət bibi,
Mən bilirəm ki, hansı yemək Pərvanə xanımın da, hansı yemək Nazilə xanımın. Demək, ikisinin də dadına baxırsınız. Birinci baxırsınız, bir ləvəngimizin dadını yadınızda saxlayırsınız. Sonra digər çolpan ləvəngimizin dadını və hansı daha sizə uyğun ağız dadınıza oldu, onu mənə deyirsiniz. Buyurun. Sizin ağız dadınıza uyğun hansı oldu? Buna üstünlüyü verərdim. Bu. Onda mənə üçüncü insan lazımdır. Zəhmət olmasa. Babamız. Hə, o birisi. Aha. Bizim əziz səyahət verilişinin izləyiciləri. Artıq mən bilirəm kim qalibdir. İndi isə xanımlarımızın yanında sizə də göstərəcək ki, kim qalibdir. Təbii ki, hədiyyə ilə bir yerdə. Artıq Nəhmətovlar ailəsinin mətbəxini də belə deyərdim, çəkdik və əsas məqama gəldik, çatdıq. Bizim ləziz səyahət verilişinin hansı xanıma olacaq bu hədiyyəsi, mən artıq bilirəm. Amma indi, Nazilə müəllim, sizcə kim udub? Nə bilim? Ola bilsin ki, Pərvanə xanımıdır. Altıncı hissiniz nədir Pərvanə xanım? Nazilə. Xahiş edirəm, kənardan bir daxil eləməyin. Nazilə müəllimə. Niyə görə Nazilə müəllimə? Çünki məndən çox qonaqlaşır. Hə, təcrübədə, yəni təcrübədə Nazilə müəllimə çox. Sizin altıncı hissiniz çox düz buyurub. Əl çalaq zəhmət olmasa Nazilə xanımı ürəkdən təbrik edirik. Gülə-gülə kullanın, belə deyərdim, türkülər demişkən. Hər dəfə bu hədiyyəni istifadə eləyəndə Nazilə xanım Ləzi Səyahət Verilişinin kollektivini yadınıza salın, həmişə xatırlayın. Çox sağ olun. Bütün sizin işçilərə, hamısına öz minnətdarımızı bildiririk. İstəyərdik ki, siz həmişə belə gələsiniz. İnşallah, mən o sələnkaranı çox sevdim. Biz də hədiyə qazanam. Can, ayal. İnşallah. Əziz amaşaçılar, və mən burada verilişimizi mətbəx bölməsini yekunlaşdırıram. Gələn həftə hansı rayona, hansı bölgəyə gedəcəyik və hansı mətbəxi çəkəcəyik, bunu yalnız gələn həftə biləcəksiniz. Hələlik. İndi isə sizə Ləziz Səyahət Verilişinin baş sponsorları haqqında məlumat vermək istəyirəm. Baş sponsorumuz olan Uluxanlı Məktəb Geyimləri. Əziz valideynlər, tədris ilinə çox sayılı günlər qalıb. Əgər sizin övladlarınızın səliqəli, gözəl görünməsini istəyirsinizsə, Uluxanlı Tikiş Evinin Məktəb Geyimlərinə müraciət edin. Bunun üçün çox asandır. Aşağıdakı nömrələri yığırsınız və Uluxanlı Tikiş Evi həmən sizin ünvanınıza gəlir. Əgər siz Uluxanlı Tikiş Evindən 3 məktəbli forması alsaz, onlar sizə 1 məktəbli formasını hədiyə edəcəklər. Bu qədər asant və gözəl. Verilişimizin digər baş sponsoru İsmail rayonunda yerləşən sandal, ayaqqabı müəssisəsidir. Həm də mağazasıdır. Həm kişi, həm qadın, həm də uşaq ayaqqablarını siz ürək rahatlığı ilə məhz sandal ayaqqabı müəssisəsindən ala bilərsiniz. Həm də topdan satış sifarişlər də edə bilərsiniz. İsmaillı rayonunda yerləşən sandal ayaqqabı müəssisəsi yüksək keyfiyyətli kişi, qadın və uşaq ayaqqabılarını təqdim edir. Bir-birindən rəngarəng, bol çeşidi ilə bazarlarda yer alan sandal ayaqqabılarının atlıqları Türkiyə, İran və yerli məhsullardan hazırlanır. Yalnız bizdə istehsal olunan məhsulların keyfiyyətinə zəmanət verilir. Sandal ayaqqabı müəssisəsi topdan və pərakəndə satış ilə yanaşı sifarişlər də qəbul edir. Xatırladaq ki, bu məhsullara hazırda ölkənin əksər şəhər və rayonlarındakı satış mərkəzlərindən əldə edə bilərsiniz. Biz seçimimizi sandaldan etdik.
Uluxanlı tikiş evinə məxsus vahid məktəbli geyimləri artıq bazarlarda, ticarət mərkəzlərində satışdadır. Keyfiyyətinə zəmanət veririk. Hörmətli valideynlər, hər yaşa uyğun geyimlərimiz var. Adicə parçaya əl vurduqda onun necə keyfiyyətə malik olduğunu görmək olar. Hətta geyimlərin düymələrinin üzərində olan AZ markası xüsusilə fərqlənir. İstənilən valideyn bazarlarda, ticarət mərkəzlərində bu formanı əldə edə bilər. Bir məqamda xüsusilə qeyd edim ki, forma seçiminə gəldikdə bu azaddır, könüllüdür. Çünki dövlətimiz azad sahibkarlığa təminat verir. Xatırladım ki, bu geyimlərin satışı ilə məşğul olmaq istəyən insanlara da toptan satış sərfəli qiymətlər təklif olunur. Bunun üçün bizə müraciət edə bilərlər. Onu da qeyd edim ki, tamaşaçılar Uluxanlı məktəbli geyimlərini onlara yaxın bazarlarda, ticarət mərkəzlərinə yaxınlaşaraq çox sərfəli qiymətə əldə edə bilərlər. Əlaqə nömrəmiz 050-220-5068. Facebook ünvanımız Uluxanlı məktəbli geyimləri. Bax belə, gəldik çatdıq verilişimizin sonuna. Mən sizə hələlik deyirəm, çünki gələn həftə sizə salam deyəcəm. Amma harda bunu sürpriz olaraq saxlayıram. Sonda isə təşəkkürümü bildirirəm bugünkü saç dizimin və vizajıma görə stilist Mədinəyə. Hələlik! Ləziz səyahət verilişini Uluxanlı Tikiş Evi İsmaili rayonunda yerləşən Sandal Ayaqqabı müəssisəsi təqdim etdi. Bura niyə gəlmisən? Salam xanımlar. Sən içəri girirsən, gəl Elmir. Bizdə klientlərin sözündə olsun, müştərilərin razılığı ilə yəni yoxdaşım. Elnur döyüşək. Yox, bunun səsi çıxmır. Asta. Mən öz əlimdən bu gün. İnşallah. Amma əziyyət çəkirsiniz valla, onu açmayın. Biz sizin cəmi bir saat vaxtınızı alıb gedirik.